Atam böyük partlayışın ilahi təbiətinə həmişə inanırdı. İlahi aktın dəqiq qanunu müəyyən etməyə elmin hələlik qadir olmadığına baxmayaraq, atam əmin idi ki, elm bunu nə vaxtsa müəyyən edə biləcək. Mən tərəddüd etməyə başlayanda, atam burnuma həmişə bu kəlamı sürtürdü. Lengdan mətni oxudu. Elm və din heç vaxt bir-birinə qarşı durmamışlar. Elm sadəcə çox cavandır ki, bunu başa düşə bilsin. Antimaddə. Bu haqda ilk dəfə bu kitabda oxumuşdum və çox maraqlı gəlmişdi. Necə ola bilər axı? Antimaddə. Maddənin əksi. Maddə ilə təmasda olduqda bir an içində onu yox edir, həmçinin özü də yox olur. 1 kilogram antimaddə ilə orta bölüşüşdə bir şəhəri yox etmək olar. İzi belə qalmadan. Ağla ilk olaraq müharibə, haransa məhv etmək gəlir. Amma ki, ondan daha gözəl formada, daha yaxşı səmərəli istifadə etmək olar. Ümumiyyətlə, antimaddə nədir? Harada vardır? Bizim üçün nə kimi təhlükəsi var? Və az öncə stat gətirdiyim çox maraqlı bir kitab haqqında. Çayınızı və ya kofinizi hazır qoyun, çox maraqlı 10 dəqiqə sizi gözləyir. Antimaddə sadə dillə desək, normal maddənin əksidir. Daha da dəqiqləşdirsək, antimaddənin atomaltı zərrəcikləri normal maddəyə görə zid xüsusiyyətlər daşımaqdadır. Bu atomaltı zərrəciklərin elektrik yükləri normal maddənin atomaltı zərrəciklərinin tam əksidir. Lakin səbəbinin nə olduğunu elm adamları tam bilməsələr də kainatda olduqca nadirdir. Antimaddənin nə olduğunu anlamaq üçün ilk olaraq normal maddəni yaxşı anlamaq lazımdır. Normal maddə kimyəvi elementlərin bütün xüsusiyyətlərini daşıyan ən kiçik quruluş parçacıqlarından, yəni atomlardan ibarətdir. Hər element atomunun müəyyən sayda protonu vardır. Nümunə üçün hidrogenin 1 protonu, heliumun isə 2. Atomlar olduqca kompleks bir quruluşa malikdir. Atomların bilinən tərkibi protonlar, neytronlar və elektronlardır. Antizərrəciklər. Bunlara qarşı maddə ya da antimaddə deyilir. Məsələn, mənfi yüklü elektronun antimaddə qarşılığı müsbət yüklü pozitron, müsbət yüklü protonun antimaddə qarşılığı isə mənfi yüklü antiprotondur. Maddə ilə antimaddə, yəni bir zərrəciklə öz antizərrəciyi toqquşduqda bir-birini yox edərək enerji yaradırlar. Bu proses annihilyasiya adlanır. 13,7 milyard il əvvəl kainatı ortaya çıxaran böyük partlayışda bərabər miqdarda ortaya çıxan maddə ilə antimaddə bir-birini yox edərkən bəzi kvant mexanikası xüsusiyyətləri səbəbiylə maddənin çox kiçik bir hissəsi yox olmaqdan xilas olmuş və kainatda görə bildiyimiz hər şey, ulduzlar, qalaktikalar, planetlər və üzərindəki canlılar bu kiçik maddə çoxluğunun məhsuludur. Multikainat nəzəriyyəsinə görə maddə və antimaddə bu şəkildə yox olmamış müxtəlif kainatlara paylanmışdır. Qavranılması çətin bir mövzu olsa da, maksimum dərəcədə ən sadə dildə izah etməyə çalışıram. Sona qədər videonu izləməyi unutmayın, çünki maraqlı hissə hələ bundan sonra başlayır. Ən sadə dildə desək, atomun tam ürəyində nüvə olaraq adlandırılan yerdə müsbət yüklü protonlar və yüksüz neytronlar var. Mənfi yüklü elektronlar isə bu nüvənin ətrafında hərəkət edirlər. Antimaddədə isə bu vəziyyət biraz daha fərqlidir. Elektrik yükləri normal maddənin tam əksidir. Antielektronlar, yəni pozitronlar, eynilə elektronlar kimi davranırlar. Lakin müsbət yüklüdür. Antiprotonlar da artıq təxmin edə biləcəyiniz kimi mənfi yüklü protonlardır. Antimaddənin zərrəcikləri Zerindəki böyük Adron kollederında əldə edilmiş və analiz edilmişdir. Zerindəki işi başladan NASA-ya görə antimaddə antigravitasiya mənasını verməməkdədir. Hələ təcrübə olaraq sübuta yetirilməmiş olsa da, tədqiqatçıların nəzəriyyəsinə görə antimaddə də normal maddə kimi cazibə qüvvəsinə malikdir. Bəs antimaddə hardadır? Antimaddə zərrəcikləri ultra sürətli kollederlarda, sürətləndiricilərdə əldə edilmişdir. Böyük partlayışdan dəqiqələr sonra yalnız enerji var idi. Kainatın soyuyub genişlənməsində isə maddə və antimaddə zərrəcikləri bərabər nisbətdə meydana gəlmişdirlər. Bəs deyə bilərsiniz ki, maddə niyə antimaddədən daha geniş yayılmışdır? Bir nəzəriyyəyə görə kainatın başlanğıcında normal maddə antimaddədən daha çox meydana gəlmişdir. Bu səbəbdən bərabərliyin yoxa çıxmasından sonra normal maddədən ulduzlar, qalaktikalar yaranmışkən antimaddə tükənmişdir. Bizim kainatda və digərlərində maddə üstünlük təşkil edir. Digər kainatlarda da antimaddə. Son kəşflər nəzəri fizikasları bu nəzəriyyə üzərində fokuslandırmışdır. Ortada olan əngəl digər kainatları müşahidə edə bilməməyimizdir. Amma elm nəhəng addımlarla irəliləyir. Ancaq kainatdakı bütün strukturların, qalaktika və qalaktika çoxluqlarının hərəkəti ilə və kainatın quruluşu ilə əlaqədar olaraq edilən həssas müşahidələr standart modeldə sadalanan zərrəciklərin xaricində və müşahidə edilməmiş və xüsusiyyətləri bilinməyən bir sıra zərrəciklər olduğunu da göstərir ki,
Bunlar da qaranlıq maddə olaraq adlandırılır. Antimaddə ilə qaranlıq maddəni eyni şeymiş kimi düşünmək tez-tez yol verilən bir səhv olduğu üçün bunlar arasındakı fərqi bilmək lazımdır. Bu dəfəlik sizi çox yormaq istəmirəm, ona görə də qaranlıq maddə haqqında bir sonrakı videolarımızda məlumat verəcəyik. Videonu qaçırmamaq üçün abunə olub zınqırovu da aktiv etməyi unutmayın. Bir də gəlin sizinlə bir şərt keçək, bu videonu bir həftə ərzində 3000 like edək, növbəti həftədən həftədə 2 böyük video paylaşacağım. Sözümüz sözdür. Antimaddənin az öncə dediyimiz xüsusiyyəti, yəni maddə ilə antimaddənin toqquşması zamanı bir-birini yox etmələri səbəbiylə görünən kainatda təbii sərbəst halda mövcud deyil. Bəzi nəzəriyyəçilər kainatın bir bucağında varlığını qoruya bilmiş antimaddə topluluqları ola biləcəyini fərz edirlər. Antimaddə yüksək enerjili toqquşma təcrübələrində maddə zərrəciklərinin təbii parçalanma müddətində ortaya çıxıb saniyənin çox kiçik hissəsində var ola bilirlər. Alimlər xüsusi təcrübə şərtlərində və milyardlarla dollar dəyərində zərrəcik detektorları və super keçirici maqnitlər istifadə edərək bunları yox olmaqdan xilas edərək xüsusi şəraitdə qoruya bilir və bunlarla yüksək enerjili toqquşma təcrübələri reallaşdırırlar. Dedik ki, böyük partlayışda maddə və antimaddə bərabər miqdarda ortaya çıxmışdır. Ancaq kainatda sərbəst halda antimaddəyə rast gəlinmir. Bu balanssızlıq hələ də sirr olaraq qalır. Antimaddə haqqında ilk fikirlər 1928-ci ildə fizikacı Paul Dirac tərəfindən irəli sürüldü. 1932-ci ildə Carl Anderson pozitronları, antielektronları kəşf etdiyində bu fikirləri sübut etmiş oldu. İlk antihidrogen atomları 1995-ci ildə Zeyrində alındı. Antimaddə istehsalı olduqca səmərəsiz bir əməliyyatdır. Verildiyindən daha çox enerji istehlak edir. Xərclədiyi enerjinin təxmini olaraq yalnız 0-dan milyonda bir qismi geri dönür. Bu ana qədər Zeyrində alınmış bütün antimaddə maddə ilə toqquşdurulsaydı, ortaya çıxacaq enerji yalnız bir lampanı bir neçə dəqiqə yandırmağa yetəcəkdi. Cəmsi 1 mg antimaddə yaratmaq 100 milyard dollarlar tələb edir. 1 gram antimaddə ilə Hiroşimaya atılan atom bombasının enerjisinin 2 qatı əldə edilə bilər. NASA antimaddə ilə işləyən kosmos vasitələri inşa etməyə çalışır. Əgər müvəffəqiyyətli olsalar, bu, kosmonavtların 180 gündə Marsa çatmasına imkan verəcəkdir. Necə böyük bir enerjidən söhbət getdiyinin yəqin fərqinə vardınız. Az öncə də dediyimiz kimi, antimaddə fikri ilk olaraq 1928-ci ildə İngiliz fizik Paul Dirac tərəfindən ortaya atılmışdır. New Scientist jurnalına görə, Isaac Newtondan bəri gəlmiş keçmiş ən böyük İngiliz nəzəriyyətçisidir. Dirac, Einsteinin işığın kainatdakı ən sürətli hərəkət edən hissəcik olduğunu söyləyən nisbilik nəzəriyyəsini və bir atomun içərisində nələr olduğunu izah edən kvant mexanikasını bir araya gətirmişdir. Dirac bu iki tənlişdən müsbət və mənfi yüklü elektronları araşdıraraq bir tənliş yaratmışdır. O, bu tənliyi paylaşıb-paylaşmamaq mövzusunda tərəddüd etdikdən sonra nəhayət tapıntılarına sahib çıxmış və kainatdakı hər bir zərrəciyin bir güclü görüntüsü olduğu fikri ilə ortaya çıxmışdır. Amerikan fizik Charles Anderson da pozitronları 1932-ci ildə təcrübə olaraq kəşf etmişdir. Dirac fizika sahəsində Nobel mükafatını 33-cü ildə alarkən Anderson bu mükafatı 1963-cü ildə almışdır. Bu yaxında kvant fizikası sahəsində 3 alim Nobel mükafatı aldı. Abunələrimizdən teleportasiya videosuna baxanlar 3 alim arasından Zeylengeri həmin dəqiqə tanıdı. Bu arada yuxarıda kartlara teleportasiya videosuna qoyuram baxarsınız. Bəs deyə bilərsiniz ki, bu 3 alim hansı nailiyyətinə görə Nobel mükafatı almışdı? Bu da bir növbəti videomuzun mövzusudur. Videonun əvvəlində dedik ki, antimaddə normal maddə ilə təmas etdikdə hər ikisi yoxa çıxır. Ona görə də antimaddəni araşdırmaq üçün onun hər hansı bir maddəyə təmas etməsinin qarşısını almaq lazımdır. Yüklü antimaddə hissəcikləri, məsələn, pozitronlar və antiprotonlar Penning tələsi adı verilən vasitələr içərisində saxlanılır. Bunları kiçik sürətləndiricilərlə müqayisə etmək olar. İçərisindəki maqnit və elektrik sahələri sayəsində spirallar çıxan hissəciklər tələnin divarlarına dəymədən qalırlar. Hissəcik sürətləndiricilər eşitmisiniz. Bəs hissəcik yavaşlandırıcılar necə? Zeyrində olan antiproton yavaşladıcı adlı maşın antiprotonları tutub yavaşladan və beləliklə xüsusiyyəti ilə davranışlarının öyrənilməsinə imkan tanıyan bir halqadır. Böyük hadron sürətləndiricisi kimi dairəvi hissəcik sürətləndiricilərində hissəciklər hər biri dönüşü tamamlayanda bir enerji ilə yüklənirlər. Yavaşladıcı da tam əksini edir. Enerji vermək əvəzinə hissəciklər hər dönüşdə bir dəfə tərs istiqamətdə enerji tətbiq edərək sürətləri azaldılır. Bununla da onlar üzərində araşdırma apara, təbiətləri haqqında ətraflı öyrənmə imkanı əldə etmiş oluruq. Videonun əvvəlində kitabdan bir nümunə gətirdim. Kitab çox sevdiyim, öncəki videoda da bir nümunə kimi stat gətirdiyim Dan Brown'un bir digər əsəri olan Mələklər və İblislər.
Angels and Demons əsərdir. Kitabda yaradıcının varlığını elmi yolla sübut etmək aslanasında olan bir alimin öldürülməsi və kəşf etdiyi maddənin oğurlanması və qəhrəmanımız olan Robert Langdonun Vatikanı antimaddə ilə məhv edilməkdən xilas edilməsindən bəhs edilir. Təbii ki, bu əsnada antimaddə haqqında çox ətraflı söhbətlər gedir. Biraz qalın olmağına baxmayın, oxumamışsa şiddətlə tövsiyə edirəm. Belə dostlarım, bilirəm biraz ağır video oldu, amma bir videonun daha sonuna gəldik. Məsləhətimdir ki, videonu ikinci dəfə yenidən izləyəsiniz. Maddənin dərinlikləri ilə bağlı hələ çox videomuz olacaq. Bu və bundan fərqli videolarımızı qaçırmamaq üçün kanalımıza abunə olmağı, ən əsası videonu bəyənməyi və abunə olduqdan sonra da zınqrov işarəsini vurmağı unutmayın ki, anında bildirimlər gəlsin. Dediyim kimi, bir həftə içində bu videoya 3000 like gəlsə, növbəti həftədə 2 böyük video paylaşacağam. Sizinlə mən Arif Qəribidim. Bir sonrakı videoda görüşmək ümidi ilə. Allah'a emanet olun.